seyir olsun, çok hörmətli və dəyərli tamaşaçılarımız. Hər zaman olduğu kimi yenə də bu gün mən Qəmərə Şənnəq qızın təqdimatında qıza səslər verilmişdir. Efirdədir. Dəyərli tamaşaçılarımız, bildiyiniz kimi hər zaman bir-birindən dəyərli qonaqlar dəvət edirəm, çünki qıza səslər verilmişdir. İstərdim vaxt itirmədən qonaqlarımı bircə-bircə sizlərə təqdim edəyəm. İlk qonağım mənim verişimdə demək olar ki, 2018-ci ildə həmişə olubdur, ancaq qıza səsləri yaddan çıxarmır. Çünki bu verişə yaraşır bu insan. Sağ-saz, hazır, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Növbətə qonağımı təqdim eləmək istərdim. Talih xanəndə. Xoş gəlmişsiniz. Bu da mənim verişimdə çox olubdur. 2019-cu ildə 2 dəfə olubdur, yenə inşallah olacaq. Üçüncü qonağım istedadlı şair, yazıcı, Akif Məftun Tofiqoğlu. Xoş gəlmişsiniz. Dəyərli tamaşaçılarımız, onu da demək istəyirəm ki, Akif Məftun Tofiqoğlu mənim verişimdə çox olubdur. Bakılı kız sen gönlüm.